Hürmətə ad qazanmış fıtı azadlıqda da ad qazanmaq istəyir. Onun ilk məqsədi dostunu peysər çıxartmaqdır. Ə, qəhbənin balası, bura avtoşluq yeridir, bu dəqiqə polis gəlib Minqalqanın götünə soxacaq. Bu isə anasını klientə çıxardan Şəhfətdir. O balaca dostu fıtını tırqalayır ki, almazı sikişdirsinlər. Ana, məni bandam elə. Və elə hər şeyin içinə almaz sıçdı. Çıxmaqdan əmələ gələn almazı oğradı! Gəl bura girək, polis ağzımıza qırxacaq. Sənə çarş gözünə siyim, tulla dana. Almaz içsə nərdivandan çıxıb başına siyəcəm. Oğraş, nə şirinsən? 5 yaşında uşaq da aşağına oxşuyursan. Aa, Stacy, Ebaydan za kız elədiyi uşaq gəldi. Bu nə uşaqdır, atamcığına oxşuyur. Kukuk kəkə. Recording by Tor Production. Və fıçı gəldi. Aşkım, bu uşağı doğmayıblar ki, prosta qara ekrayı sıçıblar. Bax, Fıtı, Fuad əmin sənə kokteyl göndərib. Məmə deyil, məmə. Amcığın suyu qəşək dadır deyən. Peşərməsiysən, tüc ağzına verəcəm. Vur döşəyə siyən uğrar. Vur. Qarnam zirildi, sıçım ananı. Şəhfət, mənəm Fıtıdır. Tez danış, səti tır. Sən nərdə bildə hamilə qalanlarına tıxayım, mən puğa saldın. Petuq olmaq vaxtıdır. Asa, uşaq elə bələdə içmək lazımdır. Mənim balam üçün petuq eləmişdi. İncimişdin məndən. Gələn dəfə puğul termometri ağzına soğacam. Ya da ki, ventilyatoru o sürüb üzünə tutacam. Sabolski. Gecə məni nə tərs sikibsənsə, qonşular mənə vokal dərs öyrənmək istəyir. Dur, baş, davam eləyək. Sağ ol, bacı. Fıtı, gülü xalanı bir maç elə. Balaca pux elə bil marojna yağlayır. Bizimlə qalın.